T-Finans LTD Məhdud Məsuliyyətli Cəmiyyəti ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailələri və qazilərə yardım kampaniyasına start verib. Dekabrın 25-də T-Finans LTD Məhdud Məsuliyyətli Cəmiyyət və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə şəhid ailələrinə və qazilərə yardım kampaniyasına start verib. 2 gün davam edən kampaniya çərçivəsində Bakının Sabunçu, Nizami və Suraxanı rayonlarında yaşayan sosial qayğıya ehtiyacı olan və şəhid ailələri və qazilərə, həmçinin həssas qruplar üzrə sosial reabilitasiya mərkəzinə 10.000 manat dəyərində zəruri ərzaq məhsulları, həmçinin bayram sovqatı aparılıb. Bundan əlavə Böyük Qayıdış layihəsi çərçivəsində uşaqlarda vətənpərvərlik hissinin yaradılması mövzusunda tədbir keçirilib. Sığınacaqda və uşaqlar evində olan uşaqlara 44 günlük müharibədə sücayətlərindən bəhs edək, insanları və uşaqları və dövlətin qayğısı altına, yəni dövlət bunlara bu qədər qayğı göstərirsə də, onların da əsas məqsədləri olmalıdır ki, bu etimadı doğrular və 44 gündə şəhid olmuş oğullarımızdan, yigitlərimizdən, qəhrəmanlarımızdan, qazilərimizdən dərs götürələr. İşğaldan azad edilmiş rayonlara Böyük Qayıdış layihəsi çərçivəsində T-Finans LTD Məhdud Məsuliyyətli Cəmiyyəti Cəbrayıl rayonunun Cocuq Mərcanlı qəsəbəsi və Şükürbəyli kəndində, eləcə də Qubadlı rayonunda hərbi formaların tikilməsi üçün fabrik inşa edəcəyi planlaşdırılır.